Ağdaş rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 4 saylı Şıqlı kənd kitabxanası müdiri Məmmədova Səbinə. Laçın səni kim yıxdı? Pis gözümlə kim baxdı? Kimlər sənə od vurdu? Tamaşana kim çıxdı? Bacının bacı dərdi, şirinin acı dərdi. Getdi şirin Laçının, qaldı bir acı dərdi. Aşıq ağlayan gördüm, çayı çağlayan gördüm. Deyib gülən elləri, nədən ağlayan gördüm. Mən aşıq haşa deyim, dərdimi daşa deyim. Tək Laçını demirəm, Şuşayla qoşa deyim. Eldə olar qalalar, evdə qonaq qalalar. İgid torpağı verməz, bəlkə zorla alalar. Qayada qarmağım var, tutmağa barmağım var. Laçın deyib Allaha, gündə yalvarmağım var. Keçmişəm həkərini, yaram eylər irini. Dərd bir deyil, beş deyil, deyim hansı birini. Dünya ağrıma gəlir, bülbül zarıma gəlir. Laçınsız deyib gülmək, vallah ağrıma gəlir.